Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiniz. Bugün sizinlə bu zərif paylama şokoladının hazırlanmasını paylaşacağım. Bizə bu formada şüşə gül lazım olacaq, yəni xrustal materialdadır, plastik deyil və belə kiçik budaqlar hörmüşəm, onları dekor olaraq istifadə edəcəm. Xrustal muncuqdan və kiçik mirvari muncuqdandır. 2 ədəd şokoladımızı birləşdiririk. Və bu formada, kvadrat formada bəzəyəcəm. Dantelim isə bu formadadır. İstənilən model danteldən istifadə edə bilərsiniz. Kağızımızın rəngi ilə gülün rənginin uyumlu olmasına diqqət edin. Onu da deyim ki, simdən hördüyüm kiçik budaqları hazırlamaq istəsəniz, videomuzu sona qədər izləyə bilərsiniz. Hazırlanma qaydasını ətraflı olaraq izah eləmişəm. Və şokoladın hər zaman izləyicilər və hətta kursda tələbələr də soruşur ki, yəni dəqiq ölçü. Hər dəfə şokoladı hazırlayanda ölçü ilə bağlı problemimiz olur. Ona görə yenidən göstərdim ki, tam izah olunsun. Şokoladımızın ümumi eni x-i birləşəndən sonra 7 cm-dir və uzunluğu da 7 cm-dir. Yəni belə ki, bir şokolad 3,5-7 cm ölçüdür. X-in birləşdirəndə hər tərəfi 7 cm-lik bir kvadrat yaranır və bizə lazım olacaq uzunluğu 18,5 yaxud 18 cm-lik kağız. Eni isə 9,5 və yaxud da 9, yəni minimum 9-18 yaxud da 9,5, 18,5. Ondan nə artıq götürün, nə də az götürün. Çox olduqda üst-üstə gələn hissələr artıq olur, səliqəsiz görünür. Az olduqda tam qapanmır, alt hissədəki şokoladın kağızı görünür. Ona görə ən ideal ölçü budur. Daha sonra şokoladın üzərinə gülü yapışdıracağım. Belə gül yoxdursa model olaraq dəyişdirib parça gül yaxud da özünüz də gül hazırlayıb yapışdıra bilərsiniz. Ya və ya tamamilə sadə forma bantikdən istifadə eləmək olar. Və budaq hissələri yapışdıracağam. Budaqların çıxıntısına uyğun olaraq birini kiçik və birini biraz uzun hazırlamışam. Yəni çox uzunluq fərqi yoxdur. Budaqları istəsəniz bu formada, yəni künc formada, yaxud da ikisini bir tərəfdən də yapışdırmaq olar. Zövqünüzə uyğun formada yerləşdirə bilərsiniz. Daha sonra isə başlayırıq budaqları tək-tək hazırlamağa. Bunun üçün bizə lazım olacaq xrustal muncuq və mirvari muncuqlar. Xrustal da mən iki ölçüdə və iki rəng tonunda götürdüm. Biri biraz boz və qəhvəyə qarışıq kimidir, digəri isə bal rəngidir. Və ən çox xrustalları bu rəngdə istifadə edirəm. Digəri isə sadə mirvari muncuqdur, amma ölçüsü gördüyünüz kimi kiçikdir. Sim isə belbağı hörmək üçün istifadə olunan simlərdir. Santimetr, yəni millimetr olaraq ölçünü dəqiq yadımda deyil. Amma belbağı hörmək üçün bu və bundan biraz qalın götürə bilərsiniz. Çox qalın olsa sizi yoracaq, amma çox incə də tez qırılır. Yəni orta ölçü olaraq 0,5-0,6 mm-də olar. Simin uzunluğu 20 cm-dir, ortadan bükdüyü də 10 cm qalır. İlk muncuğu bu formada, yəni budağın ilk tərəfidir bu. Bu formada bükürük. Daha sonra istəsəniz mirvari muncuqdan çox istifadə edə bilərsiniz. Yaxud başqa rəng muncuqlardan da istifadə eləmək olar. Məsələn, mavi rəng tonlarında və yaxud boz tonlarda çalışın mavi və boz rəngi qarışdırın. Başqa bir rəng qatmayasınız. Və ikinci budağı bu qaydada hazırlayırıq.
Bu dağları hər dəfə yarım santimetr yaxud da 1 santimetr boşluqla başlayırıq. Böyük budağa başlayanda isə istəsəniz 3,5 santimetr götürə bilərsiniz ilk təpədən. Yaxud da daha şaxəli budağı istəyirsinizsə, ilk öncə 2 santimetrlik bir məsafə götürürük. Bu muncuğu hörüb, daha sonra böyük budağa keçirik. Yəni bu elə bir formadır ki, istədiyiniz sayda, istədiyiniz formada budağı şaxələndirə bilərsiniz. Biraz da böyük və yaxud da daha incə bir budaq əldə edə bilərsiniz. Yəni bir neçə dəfə işləyəndən sonra artıq özünüz də əlinizdə ayarlaya biləcəksiniz ki, budaq daha geniş şaxəli olsun, yaxud incə uzun sov olsun, üzüm salxımı formasında. Yəni modelləri rahatlıqla özünüz ayarlaya biləcəksiniz biraz işləyəndən sonra. Daha sonra isə mirvarilərdən gül hazırlayacağım. Bunun üçün bizə 5 ədəd muncuq lazım olacaq. İstəsəniz xrustal muncuqdan da gül hazırlaya bilərsiniz. Yəni fərqi yoxdur. Və yarım santimetr boşluqdan başlayacağım. Amma əlinizdə hörəndə elə ayarlayın ki, hər iki tərəfə 2 santimetr düşsün və bir ədəd mərkəzdə qalsın. Yəni simmetriyanı gözləyin ki, gül gözəl görünsün. Tutaq ki, muncuqların bir tərəfə 3-ü, bir tərəfə 2-si düşsə, istədiyiniz görüntünü əldə edə bilməyəcəksiniz. Xrustal muncuq budağımız hazırdır. Bu dekoru nəinki şokoladlarda, biraz böyük forması, kəllə qəndlərdə və digər səbətlərdə dekor kimi istifadə eləmək olar. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək.